Hər vaxtınız xeyir olsun. Kanal 13-ün efirində xəbərlər izləyirsiniz. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olmağı və videoların daha çox insana çatması üçün bəyənib paylaşmağı unutmayın. Bugün daha bir icra hakimiyyətində əməliyyat keçirilib. Belə ki, Zərdab rayon icra hakimiyyətinin memarlıq və tikinti şöbəsinin müdiri Said Əhmədov saxlanılıb. Said Əhmədov Bakıdan gedən hüquq mühafizə orqanları əməkdaşları tərəfindən həbs olunub. Said Əhmədovla yanaşı bir icra nümayəndəsi və bir bələdiyyə sədrinin də saxlanıldığı bildirilib. İyulun 29-unda Qobustanda koronaviruslu xəstələrin müalicəsi üçün nəzərdə tutulan modul tipli xəstəxananın açılışı olub. Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev də açılışda iştirak edib. Belə ki, dövlət başçısına modul tipli xəstəxanada yaradılan şərait barədə məlumat verilib. Koronavirusa qarşı peyvəndin qiyməti açıqlandı. Belə ki, Amerikanın biotexnika şirkəti Moderna COVID-19-a qarşı peyvəndin bir kursunun qiymətini 50-60 ABŞ dolları arası təyin etmək niyyətindədir. Şirkət bu qiyməti Amerika Birləşmiş Ştatları və digər yüksək gəlirli ölkələr üçün müəyyən edib. Lakin qiymətin dəyişə biləcəyi də istisna olunmur. Çünki daha əvvəl Pfizer və BioNTech şirkətləri peyvəndin qiymətinin 19,5 ABŞ dolları təyin edib və ABŞ-la 600 milyon ədəd peyvəndin satışı barədə razılıq əldə olunub. Paytaxtda 29-30 yıl 2020-ci il tarixlərində növbəti buraxılış imtahanları pandemiya şəraiti və xüsusi karantin rejimi tələblərinə uyğun olaraq təşkil edilib. Bakı Şəhər Baş Polis İdarəsinin mətbuat xidmətindən verilən məlumatda iştirakçılar arasında sosial məsafənin qorunmasına və tibbi maskadan istifadə edilməsinə nəzarət olunduğu bildirilib. Qeyd edək ki, imtahan keçirilən ünvanlarda polis və daxili qoşunların hərbi qulluqçuları xidmət aparıb və bu məqsədlə ictimai təhlükəsizliyin tam və hər tərəfli təmin olunması üçün bütün zəruri tədbirlər təşkil olunaraq icraya yönləndirilib. Əlavə nariyyat qrupları xidmətə cəlb olunub. Bu həftə müsəlman dünyası Qurban Bayramını qeyd edəcək. Bayram münasibəti ilə Azərbaycanda 4 gün qeyri-iş günüdür. Belə ki, Başnazir Əli Əsədovun 2020-ci il üçün Novruz, Ramazan və Qurban Bayramları günlərinin müəyyən edilməsi haqqında 2 dekabr 2019-cu il tarixli sərəncamına əsasən 2020-ci il iyulun 31-i və avqustun 1-i Qurban Bayramı günləri müəyyən edilib. 1 avqust şənbə gününə təsadüf etdiyindən əmək məcəlləsinə əsasən 3 avqust bazar ertəsi ilə yerlər dəyişdiriləcək. Bazar ertəsi də qeyri-iş günü olacaq. Bakı Nəqliyyat Agentliyinin mətbuat katibi Mahir Sağayev açıqlamasında sərt karantin rejimi ilə əlaqədar həftənin şənbə və bazar günü ictimai nəqliyyatın fəaliyyətini dayandırdığını bildirib. Lakin bu həftənin cümə və növbəti həftənin bazar ertəsi bayramla əlaqədar ictimai nəqliyyatın işləyib işləməyəcəyi ilə bağlı rəsmi qərarın olmadığını, söz gedən tarixlərdə ictimai nəqliyyatın fəaliyyətinin dayandırılmasının yalnız Nazirlər Kabineti yanında operativ qərargahın qərarından asılı olaraq dəyişəcəyini qeyd edib. Sağ olun, daim yenilənən kanalımızı izləməyi unutmayın.